Festival asasını. Bura kaç. O neyle, bu neyle. İmkan vermirler ki bir tike meyve mi yiyeyim. Nübar başlamışık sen ne yenirsen. Meyve yiyirəm, oradaki adam, qidalanıram. İmkan verirsiniz qidalanım. İmkan vermərsiniz. İmkan vermirlər uşaqlar qidalanım. Yeri gəlmişkən bugün qeyd edim ki, qidala ümumdünya 16 dekabr dilim sürüşdü. 16 dekabr ümumdünya qida günüdür. Qidalanın uşaqlar. Qidalanın, qidalanmaq lazımdır və meyvə ilə qidalanmaq lazımdır. Mütləq, mütləq. Elmir Nuş olsun. Emin Nuş olsun. Yaxşı, bu da sizin Nuş olsun. Axşamınız xeyir olsun, dəyərli izləyicilər. Bir axşam səhnədə, efirdədir. Qida günüdür, sağlam qidalanmaq lazımdır, amma mənəviyyatımızı da qidalandırmaq lazımdır vaxtı-vaxtında, həm də miqdarında. Elə ona görə də hər axşam saat 9-da siz bizi izləyirsiniz, bir axşam səhnədə verilirsinizlər. Sağ ol, Elmir. Bugün çox maraqlı qonaqlarımız var. Elə vaxt itirmədən qonaqlarımızı sizə böyük məmuniyyət hissi ilə təqdim edəcəm. Deməli, səsi həmişə yüksəklərdən gələn, həmkarlarından bir boy hündürdən ifa edən çox sevdiyimiz bariton Vüqar gəlir. Vüqar, xoş gəlmişsiniz. İşləyir bunlar. İşləyir. Hamısı xoş gördük, xoş gördük. Axşamı xeyir. Hər vaxtınız xeyir olsun. Pavilyon gözəl, simalar gözəl, təbəssüm gözəl. Mütləq. Hər şey deməli çox gözəl olacaq. Elə gözəl çox dedim mən, elə qoy çox olsun da gözəlin sayı. Hər şey gözəl olsun, çünki gözəllik dünya xilas eləyəcək. Xoşdur görmək sizi. Təşəkkür edirəm, qarşılıqlıdır. Digər qonaqları görmək də mən düşdürəm ki, həm Vüqar üçün, həm də sizin üçün xoş olacaq, gözəl olacaq. Deməli, həm oynamağı gözəl, həm oxumağı gözəl. Bir sözlə, gözəlliyin haqqını verən və gözəl səsi ilə bizim də gözümüzü könlümüzə oxşayan, çox sevdiyim Nərmin Kərimbəyova gəlir. Deməli, bizim qonaqlarımız təzə adət tapıblar, Vüqar. İstəyirlər ki, iki dəfə. Dəvət edim, iki dəfə çağırım. Artıq bu həftə bu ikinci hadisədir baş verir ki, qonaqlar bir qədər belə gəlib çıxmaqda. Xanımlar ümumiyyətlə, biraz nazlı olur da, eybi yox. Bəylər bir dəfə də gəlsə olar, xanımlara mojnadır yəni. Gəl o zaman Nərmini gözləyək, amma digər daha bir xanım qonağımız var, həm də gözəl xanım. Deməli, o əslində musiqi sahəsindən deyil, amma bütün sahələri çox gözəl araşdırmağı bilir. Həm də jurnalist sözünün hərf-bə-hərf haqqını verir. İstənilən mövzu haqqında fikir bildirmək, araşdırma etmək və hər şeyi olduğu kimi çatdırmaqda mahir bir jurnalist həmkarım gəlir. Kübra Məhərrəmova! Kübra, xoş gəlmişsən. Buyur. Nərmini görmədin gələndə. Xoş gördük. Siz olduqca gözəlsiniz. Təşəkkür edin. Çox şadam ki, bu axşam sizinlə bir yerdə olacaq. Nərmin xanım buradadır. Gəl. Nərmin hazırdırsa, mən Nərmini bir daha dəvət edəcəm. Hazırdır mı Nərmin? Baxım, görüm Nərmin. Nərmin. Nərmin gəlir. Yaxşı, bir daha təqdim edirəm. Gözəllər gözəli, Nərmin Kərimbəyova buradadır. Gözəl, səhzəl.
bugün hamı gözeldi, yaraşıqlı da, yani gözel ve yaraşıq, gözeller ve yaraşıqlı. Buyur, oradadır mikrofon, keç, buyur. Bəli, bəli, mən belə danışdım, öz gözəl ürək sözlərimi dedim ki, hamı bugün çox gözəldir, necəsiz? Yaxşısız. Çox yaxşıyam. Özünüzü necə hiss edirsiniz? Mən düşdürəm ki, biraz belə tıxac var şəhərdə. Mən şəxsən tıxaca görə yox, mən Space-in yeni il çəkilişlərindən gəlmişəm. Aa, oradan gəlirsiniz. Möhtəşəm çəkiliş olub, möhtəşəm bir məkanda. Hər kəsi buradan izləyəni səslənirəm hər kəsə izləməyə mütləq ayın 31-i Space televiziyasını. Çünki doğrudan da çox gözəl çəkilişdir. Məkan çox xoşuma gəldi. Hə, bu bir sirdir, amma mən bir girdim içəri, sadəcə o gözəlliyi gördüm. Nə gözəl bir yer tapmışsınız, necə gözəl təşkil olunub hər şey. Üzürlü sayın, azca hələ bir ki yubandı. Heç bir problem yoxdur, canlı efirdə ola bilir belə hallar. Amma əsas odur ki, sağlam, sağlıqlı mənzil başına gəlib çatmışsınız. Bəli, bəli, sağlamlıq bu ilin mövzusudur. Dəyərli izləyicilər, qeyd edim ki, bu axşam bizim qonaqlarımız gördüyünüz bu gözəl insanlar olacaq və burada maraqlı bir axşam şovsunu sizə təqdim etməyə çalışacaq. Telefon nömrələrimiz bir saat yarım boyunca açıqdır. İstədiyiniz zaman zəng edə bilərsiniz və bizim 3 qonağımıza sual ünvanlaya bilərsiniz ki, onlar da nəticədə verilişin sonunda həmin sualdan ən bəyəndiklərini seçib sizə hədiyə qazandıracaqlar. Bir daha qeyd edim ki, hədiyəmiz İDE Parfümdən və Tiaspress Nəşriyyat Evindən. Maraqlı kitablardır ki, gəlib Space TV-dən götürə bilərsiniz. Dünənin qalibi Nəzakət xanım olmuşdu. Bir daha təbrik edirik. Və biz minnətdarıq. Minnətdarıq ona görə ki, siz parfüm öz yerində gözəl hədiyədir, kitab hədiyə edirsiniz. Bəli. Buna görə çox sağ olun. Çalışırıq ki, təbliğ eləyək, kitab oxumağı, təbliğatını davam etdirək. Çünki bu çox incə bir məqamdır və məncə hər bir vətəndaş bu mövzuda öz mövqeyini göstərməlidir. İstər aparıcı, istər jurnalist, istər hər hansı bir bank işçisi, heç bir fərqi yoxdur. Məncə biz bunu bir həyat tərzinə çevirsək, yavaş-yavaş vərdişə çevirsək, hər şey vərdişdir də sonunda. 21 gün. Bəli, ondan sonra bir asılılıq yaranır, sən artıq istəsən də istəsən. Necə ki, bax, indi mən hərdən baxıram bizim yaşlı vətəndaşlarımıza, 60, 65 və 70 yaş. Hamısı maşallah TikTok-u öyrəniblər, vərdişləri var artıq, hamısı səhər dururlar, başlayırlar TikTok, nə bilim, mesaj yazırlar, bir-birinə link atırlar, bir də görürəm storylərinə qoyublar, deyirəm, ay maşallah, mən indi-indi öyrən. Yəni, nəyə gətirirəm? Vərdişdir sonunda. Yəni, istədiyimiz bir şeyi vərdişlə yansıda bilərik. Təbii ki, kitabı vərdiş vəziyyətinə gətirməyimiz bizim cəmiyyətin sağlamlığı, yəni mənəvi cəhətdən sağlamlığıdır. Təmamilə razıyam və gəlin etiraf edək ki, indiki dövrdə əslində biz kitabları elektron formada planşetdən, telefondan da oxuya bilirik. Oxuya bilirik. Bilirik, amma mənim kimi, bilmirəm, indi mən sizin hansınız mənim kimi düşünür, mən kitabdan oxumalı daha üstün tuturam. O sanki kitabın bir enerjisi var. Ruhu var. Ruhu var. Yəni o bəzən, mən bir xatirə danışım sizə, yəni biz eyni belə deyək də nəslin nümayəndələri təbii ki, bizim ilk kitabla tanışdığımız nə olmuşdu? Şəkilli kitablardır, yadınıza gəlirmi? Və yaxud nağıllar idi, kənarlarında illüstrasiyalar vardı və biz, və mən həmişə deyirdim ki, axı mən məsələn bu qəhrəmanı belə təsəvvür eləmirəm, bu niyə görə belə çəkiblər bunu? Yəni, bu da bizim uşaqlıqdan təhtəraltı şüurumuza oturan bir şeydir, görünür, ona görə biz həmin bu hard copy deyirlər, biz ona gedirik də, onu istəyirik. Amma mən açığı son zamanlar daha çox audio kitablara köklənmişəm. Bilmirəm, bəlkə həyat rejimindən irəli gəlir, müəyyən gərginlikdən irəli gəlir. Konsentrasiya olunmaq bəzən çətindir. Amma mütləq ki, doğru məlumatı davamlı olaraq insan qəbul etməyə davam etsin. Çünki insanlar yeniliklər bilmək istəmirlər. Yenilik yalnız algı satqı ilə bağlıdır hazırda. Hər kəs bir alıcı olub. Baxın, görün, nə yeni məhsul var ki, mən onu əldə edim. Məndə də bundan olsun, məndə də onu. Yəni, insanların fikri alıcı fikridir. Bunda İnstagramın da böyük rolu var. Misal üçün, mən heç vaxt İnstagramı belə hər hansı bir məhsul göstərmə baxımından, yerləşdirmə baxımından istifadə etməmişəm. Amma son dönəmlərdə baxıram ki, millət hamı bu istiqamətdə istifadə edir. İnstagramda daha nə satmırlar? Nə satmırlar və artıq... Üzür istəyirəm, özlərini belə, mənliyini belə, şəxsiyyətini belə hər şeyi satırlar. Əfsuslar olsun ki, bu belədir. Bəli, tamamilə. Bizim
Elmir de sizinle razıdır. Elə siz mikrofon sizdəyken sizinle devam edək. Uzun bir yoldan gəlirsiniz. Əvvəl Malaziyadan gəldiniz. Əvvəli. Daha sonra bizim gözəl Şuşamızdan gəlirsiniz. Və hər dəfə kövrəlirəm Şuşanın adı gələndə. Məndən asılı deyir Nübar xan. Əslində hamımız eləyik və mən düşünürəm ki, mən Şuşada olmamışam. Yani, i̇nşallah, inşallah ki olaram. Fikirləşirəm ki, Hadrutda olmuşam və bir həftə gələndən sonra özümlə o təəssüratları idarə edə bilmirdim. Hamıya Hadrutdan danışmaq istəyirdim. Hamıya orada gördüklərimdən danışmaq istəyirdim. Çox gözəldi və hələ mən bərpa işləri tam başlamamışdı gedəndə. Hadisə bir il yarım bundan öncə getmişdim. Fikirləşirəm ki, Şuşaya getsəm kövrəkliyimin həddi hüdudu olmaz. Siz oradaydınız və bilirik ki, indi bizim həmkarlarımız, sizin həmkarlarınız hal-hazırda da oradadır. Onlara dəyanət arzu edirik. Necədir ümumiyyətlə təsiratlar? Nübar xanım, mən əminəm ki, siz də orada olsaydınız, bizim qonaqlarımız da olsaydı, fərqi yoxdur, bizim musiqiçilər də orada olsaydı, texniki heyət də. Siz ümumiyyətlə, həqiqətən də mən bunu... O gün birdən bir söz dedilər, dedilər ki, mən deyir, 2 ildir filan yerdə xidmət çəkmişəm, onda mən super qəhrəmanam, dedim, bəli. Vətənin keşiyini çəkən hər bir kəs super qəhrəmandır və bunu böyütmürəm, bunu şişirtmirəm, necə var elə deyirəm və mən bir mövzunu qoyub digərinə keçirəm, çünki mənim üçün çox vacib və həssas məqamdır, Nübar xanım. Mən çox sevinirəm ki, tam səmimi, Böyük və, üzr istəyirəm, 44 günlük vətən müharibəsindən sonra bizim xalqın öz əskərinə, öz ordusuna, öz komandanına olan münasibəti dəyişdi. Yəni, siz özünüz hiss elədiniz bunu yəqin ki, həm döyüş müddətində, həm də indi. Mən məsələn görürəm ki, küçədə kimsə bir əskəri görür, qucaqlayır, bağrına basır da. Yəni, bu bilirsiniz nədir? Biz xalq olaraq, millət olaraq başa düşdük ki, Bax, bizim övladlarımız, bax, bunlardır. Bu, gözəl bir şeydir. Bu, öz yerində. Bizim ümumiyyətlə insanımızın da, adi siravi vətəndaşların da bir-birinə münasibəti dəyişdi. Düzdə, həyatın içində müxtəlif sosial problemlər filan. Həmşə olacaq. Amma bizim münasibətimiz də bir-birimizə dəyişdi. Həssaslığımız artdı, anlayışımız artdı. İnşallah ki, davamlı olsun. İnşallah, inşallah. Hə, telefon zəngimiz var. Alo. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun, Nübar xanım. Hər vaxtınız xeyir. Kiminlə danışırıq? Sizin narahat edəm, Pərviz Arifdir. Aa, nə gözəl, bizim senaristimiz. Pərviz də salamlayırıq. Pərviz, xoş gördük səni. Xoş eşitdik. Mən də salamlayıram bütün qonaqlarımızı, dəyərli qonaqlarımızı. Təşəkkürlər. Axşamınız xeyir. Təşəkkürlər. Nübar xanım, sizi də izləyirik və yəni burada ailəvi dostlarla. Təşəkkür edirəm. Çox sağ olun, Pərviz. Mən sualım var da, sual verə bilərəm də. Əlbəttə, senari yazmağınız bəs deyil, hələ bir hədiyə də qazanmaq istəyirsinizsə, buyurun, qonaqlar sizi... Bəli, bəli, biraz sıxıntılarım var ona görə. Buyurun. Bu hüquqlardan su istifadə deməkdir. Nərmin xanım... Dostum göndərmişdim. Necə eşitmirik? Əvvəla deyirəm, Kübra xanıma təşəkkür edirəm. Səhər Facebookda dostluq göndərmişdim, qəbul edirəm. Gecikmişsiniz biraz. Çox sevindim sizin dostluq təklifinizi görəndə, ona görə də qəbul elədim. Təşəkkür edirəm. Amma sualım Nərmin xanımadır. Buyurun. Bilirdim də, mənə gəlib bir işəcək axırdım. Mənə deyəcəksin. Nərmin xanım, əgər xatırlayırsınızsə, 4-ün ağından sonra sizin musiqiyə mən... Sözlər yazmışdım, mahnı. Bəli, olub. Siz dediniz ki, əla, bunu oxuyacaq. O mahnının axırı nə oldu? Olə. Nəyə görə deyirəm? Əgər oxumursunuz da, yerində Vüqar bəyə tatardı o mahnını. Məncə də, təcili. Nə qədər hamısı buradadır, həll eləyim məsələn. Mən oradan gözəl sözlər yazdım. Güvənirəm, dediyim üçün. Biraz sıxıntılar var, görün neynirsiniz orada. Nərmin, deməli, söz demişdi ki, o mahnıdan gələn gəlirə mənə qonaqlıq verəcək. Mən də buradan haqqımı tələb edirəm, əgər Nərmin ödənişə edəcəksə. Heç mahnı yoxdur hələ ki, ortalığına. Olar, olar. Açığı necə oldu, qoy artıq ətraflı danışım mahnı haqda. Biz bir musiqi mahnı istəyirdik, deyək ki, bir janrda. Və sözləri Pərviz yazdı, çox sağ olsun, sözləri çox bəyənmişdim. Biraz deyişdik, ondan sözləri arada
ifa eləməyə gəldikdə aranjumanda filan yeniliklər oldu. Tam qani eləmədi, tam tutmadı. Bilmirəm, yəni axıra mahnını bəzən elə olur ki, mahnı 4 il üzr də sayır. Yaxdı elə mahnılar olur ki, 5 il elə öz məqamını gözləyir. Elə çox işlənilməlidir üzərində. Məndə elə mahnılar var. Bəlkə perfeksionist insan olduğum üçün, yəni hər bir sadəcə mahnını buraxa bilmirəm də. Tam bəyənməliyəm onu. Ona görə gözlə Pərviz, biraz da gözlə, səbr et. İnşallah axırı yaxşı olsun. Bu ilin axırına qədər də olmasa, Füqar bəy burdadır, yerindəcə həll eləyərik onu. Deyəsən, Füqar bəyin də müəyyən sıxıntıları var, şərh vermir. Ümumiyyətlə mikrofondan uzaq durur, heç nə deməz. Füqar, buyurun, götürün mikrofonu. Məcbur, buyurun. Mən düşünürəm ki, siz cavab verməyin. Mikrofonu götürmüşkən bir mahnı ifa edin, davamında biz söhbət edəcəyik. Anam rəhmət etmişkən, bala, sən oxu, danışma. Məncə də, səssiz həmişə qüvvədə olsun, Füqar bəy. Sağ ol. Füqar bəyin ifasından sonra bir axşam səhnədə nələr olacaq, nələr qonaqların başına, nə işlər gələcək, nə işlər? Şöhrətin şanım mənim, vətənin canım mənim. Şöhrətin şanım mənim, vətənin canım mənim. Gözəlliklər məskənim, Azərbaycanım mənim. Gözəlliklər məskənim, Azərbaycanım mənim. Sərvətimiz var bizim, qüdrətimiz var bizim. Sərvətimiz var bizim, qüdrətimiz var bizim. Dövlətlərin içində hürmetimiz var bizim. Dövlətlərin içində hürmetimiz var bizim. Milletin ne fərqi var, talış ləzgi ya var. Milletin ne fergi var, bu din zahur ya var. Halımızı bir yurdu var, o da Azerbaycan'dır. Halımızı bir yurdu var, o da Azerbaycan'dır. Vetenimin her yanı meftun eden insanı. Vetenimin her yanı görmək istəyən gəlsin Azərbaycanı. Cənnət görmək istəyən gəlsin Azərbaycanı. Ulduz dönüb ay olmaz, yaz geçməsə yay olmaz. Ulduz sönüb ay olmaz, yaz geçməsə yay olmaz. Bütün dünyanı gəlsən vətənimə tay olmaz. Bütün dünyanı gəlsən vətənimə tay olmaz. O ürəkdir, o candır, canımız ona qurban. O candır, canım sona qurbandır. Qoy bütün dünya bilsin, Qarabağ Azərbaycandır. Qoy bütün dünya
axşamınız bir daha xeyir olsun. Bizə yenicə qoşulan izləyicilərimiz bir axşam səhnədən izləyirsiniz və qeyd edim ki, bir-birindən maraqlı qonaqlarımız var. Bizə indicə qoşulursunuzsa heç ayrılmaq üçün əziyyət çəkməyin. Çünki burada həm də hədiyə qazanmaq şansınız var. Qonaqlara keçid alacağım, söhbətə keçid alacağım, amma gəlin əvvəla mən kiçik bir təşəkkürüm var. Nika Fashion Butika təşəkkür edirəm. Bizimlə bərabər əməkdaşlıq edir. Sevirik sizi, siz də bizi sevirsiniz. Minnətdaram. Və telefon xəttimizdə bir izləyici var. Alo. Axşamınız xeyir, gözəl bacım. Axşamınız xeyir. Necəsən qadan alın? Mənim Əli dayım. Əli dayı, sağ olun. Siz necəsiniz? Sağ olun, öpürəm sizi, bağırma basırım. Çox sağ olun. Allah sağda səni pis gözdən qorusun. Sağ olun, minnətdarım. Mənim qoşama bacıya da təşəkkür edirəm. Təşəkkür. Sizinlə mənə əlaqələndirdi. Təşəkkürlər, təşəkkürlər. Mən istəyirəm, icazə versən o gözəl bacılarda axşamı xeyirdir, Vüqar müəllimində. Buyurun. Vüqar müəllimə bir sualım var. Buyurun. Vüqar müəllim, siz nəyə görə bugünə qədər evlənmirsiniz ki, sənin fanatlarını, o cümlədən mən sənin toyunda qol qaldırıb oynamaq istəyirəm. Və bazı oğlum Niyəməzdin də o günü arzuluyor. Biz də Afəq bazım, oraya sana bir söz deyim. Buyurun. İnşallah həftəni birinci üçün sizin veriş olur da hər həftəni. Bəli, bəli, olur. Mən istəyirəm, ayın 20-si 70 yaşım tamam olur. Allah ömür versin sizə. Sizin verişdə bir qəşək orada canlı baxan məndə. Siz bizim rejissor otağı ilə əlaqə saxlayın, onlar sizə daha ətraflı məlumatı verəcəklər. İnşallah. Çox sağ olun, ömrünüz uzun olsun. Vüqar, xahiş edirəm. O gün olsun toyunda, Zəngiranda bizə deyək, gərək qabaq-qabaq oynayır, səni təbrik edim. Niyəmədin bazı oğlumuna. Nə bilmək olar, bir də gördünüz, Vüqarın bəxti belə anidən açıldı. Bəlkə elə biz də bugün ona görə toplaşmışıq bura. Allah eləsin, Allah eləsin. Nə bilmək olar. O hesabı qəşəb bir tort gətirənim, kəsərim orada içərik. Yaxşı, inşallah. Sağ olun, Əli dayı, minnətdarım. Əli dayıya çox sağ ol deyirəm. Var olsun, axsaqqallıqdan, böyüklükdən əsiy olmasın. Niyamətdin qardaşımızı da salamlayıram. Belə ağır bir mövzuya toxunub əslində. Çox qlobal, çox ağır. Niyə qlobal, Vüqar? İmkansız deyil, amma qlobaldır, ağırdır. Çünki, nə bilmədi, belə bilsiniz, bu elə bir möhüm ki, elə bir, necə deyim, bir... Türklər demiş ki, müəssisədir ki. Müəssisədir, həqiqətən, yəni, mən həmişə dediyim bir söz var ki, mənim üçün evlilik sadəcə ailə qurmaq, toy olmaq, qohum qardaşın yiyib içməyi, nə bilim, sonra vağzalı ilə evə getmək, yemək pişirmək, uşaq dünyaya gətirməkdən ibarət bir şey deyil mənim üçün ailə. Mənim üçün ailə sözü, yəni olduqca həqiqətən müqəddəs bir sözdür. Çünki mənim üçün çox məsuliyyətlidir bu. O məsuliyyəti üzərinə götürmək də, gərək onu götürməmişdən öncə ümumiyyətlə fikirləşəsən. Yəni, 100 dəfə götür-qoy eləməlisən ki, mən bu insanla bir ömür boyu birlikdə olacam. Yəni, mən maksimum dərəcədə səbirli olmalıyam. Mənim sözüm onun boğazından keçsin, onun sözü mənə boğazından keçsin. Yaxşı, yoxdur belə bir adam. Neçə illərdir? Əsrlərdir. Olsa. Əsrlərdir hətta, hə? Olsaydı. Neçə əsr yaşınız var adam? Olsa gözəm vardı. O hələ ki, yoxdur. İndi düşünürəm ki, mən o dostu, hələ o dostumu tapmamışam hələ. İnşallah. Həyat dostu doğrudan da böyük bir şey, fərqli bir şey. Yenə deyirəm, bugün bizim bura yığışma səbəbimiz bəlkə də elə oldu. Bəlkə də biz... Evləndirsiniz məni. Toy etməyə gəlirəm. Öpəyim də var, deyir, çadramı salacaq başıma. Hələ nələr var, nələr var, nələr, nələr var. Amma xanımlar, xanımlar, gəlin etiraf eləyək ki, Vüqar bəyin timsalında mən istəyərdim ki, bizim bütün gənclərimiz məhz Vüqar qardaşımız kimi düşünsün, evliliyə bu qədər məsuliyyətlə yanaşsın, evliliyə, ailəyə bu qədər sevgi ilə yanaşsın. Mən ancaq alqışlayıram və bir bacı kimi Allahdan təvəkkül eləyirəm ki, gözəl bir qismət yetirsin qardaşımıza. Biz də gələk belə sındıra-sındıra belə sizək. Elçiliyə özüm gedəcəm. Gələsizsə fikirləşərəm. Niyə gəlmirik? Bir də gördünüz, toy özümə apardım. Hər şey ola bilər. İnşallah. Sağlımda bütün, həqiqətən,
bütün dünya insanlarını, tek Azerbaycan insanı, bütün dünya insanını sevgiyle aile kurmağı arzuluyorum ki. Çünkü sevgiyle kurulan ailenin müddəti uzun olur, sağlam olur. Ona göre insanlar gerek birbirini çok yaxşı tanısın. Bir-birinin kaprizlerine de belə olsun. Çünkü herkes, belə deyim de, her bir insanın kusuru var. Yani ideal olan bir varlık yoktu zaten. Odur ki, bir müddət düşünürüm ki, indi mən də başıma gəlsin, yani başıma gəlsin, mən də onu yaşayayım. Artık bilirsiniz, mən özümü elə indi hazır görməyə başlamışam ki, yani mən artık hazırım. Çünkü o məsuliyyəti indi tamamilə dərk etməyə başlamışam və artık düşünmək olar, Vüqar. Artık yani düşünmək olar. Ama ki, bilirsiniz, her bir şeyden önce, yani insan, buradan mən bütün kardeşlerimize, dostlarımıza, aile qurmaq isteyen insanlara deyim ki, aile qurmamışdan önce, o hanımla aile qurmamışdan önce, ilk önce düşünmək lazımdır ki, mənim də bacım ərə gedə bilər. Mən necə olum ki, məsələn, tutalım, mənim bacımın həyat yoldaşı da ona o cürə münasibət göstərsin. İnsan hər yanaşanda bu sferadan yanaşmalıdır. Mən düşünürəm ki, bir qadını xoşbəxt eləmək həyatda ən böyük gözəl işlərdən birisidir. Yəni. Həmin o bir qadın da, bir xanım da o kişini xoşbəxt edir. Bir məsələ də var, bu incə məqamdır. Təkcə həmin bir şəxslə evlənmirsən, onun ailəsi ilə, Azərbaycanda onun qohum əqrəbası ilə, atasının bibisi ilə, xalası ilə, əmisi ilə, hamısı ilə, belə elə bil ki, qohum olursan da, yəni. O məlum olsun. Bir də o gün mən çox gözəl, maraqlı bir qarşıma bir Instagram səhifəsində bir xanım danışır, deyir, xalq üçün yaşamağı, qohum üçün yaşamağı, qonşu üçün yaşamağı buraxın. Maksimum bundan yani, çəkirik. Özün üçün yaşa. Amma yani, gəlir reallıqlara və biraz da bizim o coğrafiyamıza baxaq. Yani, nə qədər qaçsaq da... Razı deyiləm, Nübar xanım, bilirsiniz nədir? Bax, mən yenə deyirəm, Vüqar qardaşımın dediyi hər sözün altından imza atıram. O qədər ondan həmfikirəm ki, ümumiyyətlə biz cəmiyyət olaraq öz şəxsi sərhədlərimizi çəkməyi öyrənməliyik. Mütləq. Bilirsiniz necə? Bu hamıya qarşı belə olmalıdır. Övlada da, valideynə də, dosta da, rəfiqəyə də, həyat yoldaşına da. Yəni, heç kim digərinin o sərhəddini... Qırmızı xəttini tapda edilməz. Əgər o insan o qırmızı xətti keçirsə, gözəlim, deməli ki, o ilk növbədə sənə hörmət eləmir. Sevgi filan, mən o manipulyasiyaları qoyuram kənara, deməli sənə hörmət eləmir. Ona görə də tam razıyım, dəstəkləyirəm. Gəlin, diqqət monitora deyək. İşıq gələn tərəfə gedirik, dostlar. Bilirəm ki, itirən tərəfə gedən insanlar deyilsiniz, çünki hamınız işıqlı insanlarsınız. Qız tapmışıq mı? Tapmışıq uşaqlar? Tapmışıq, ha, göstərin, görün necə tapmışıq. Bir reaksiya verin. Bu qədər qüvvətli bir reaksiya gəldi. Vüqar, yazmışsınız ki, qeyri-qanuni Sultan Süleymanam bircə Hürrəmim çatmır. Yaxşı, Hürrəmi əslində burada məcazi mənada yazmışsınız, amma açıqlama verdiniz ki, niyə o belə Hürrəmi tapa bilmirsiniz, yəni həyatınızın qadını tapa bilmirsiniz, yaxud da çəkinirsiniz. Bu şəkil neçə il qabaq çəkilib? Bu şəkil haradasa olar 6 il, 7 il falan olar. Bu Türkiyədə çəkilib. Orada da o qeyri-qanuni sultan yazmışam. Yəni ki, Sultan Süleymanın yəni Çin versiyası. Xayiş edirəm, xayiş edirəm. Mən yaxından göstərdim. Amma Vüqar Sultan Süleyman deyil. Qeyri-qanuni Sultan Süleyman da deyil. Vüqar baritondur. Vüqar hamınızın çox sevdiyidir. Özü də hələ bir saat buradadır. Telefonlarımız da açıqdır. Zəng eləyə bilərsiniz. Bu qədərin deyirəm sizə. Day nə deyim? Nə qədər deyim? Düz demirəm, Nərmin? Day nam yoku verdi. Əladır. Keçək digər şəkilə. Yazmışsınız ki, telefonla günün neçə saatini keçirirsiniz? Mənə də maraqlıdır. Vüqar telefonla günün neçə saatini keçirir? Maalesef çox. Maalesef, əfsuslar olsun. Qarşımda indi kitab görürəm, kitaba baxıram, telefona baxıram. Məni hal-hazırda o kitab eşqi çəkməyə başlayır artıq özünə. Çünki ona qarşı xüsusi bir eşqim var, həqiqətən məhəbbətim var. Qalmışam ikisinin arasında. Maalesef, dediyim kimi, telefona vaxtı çox ayırıram.
Düşünürüm ki, həmin ona ayırdığım vaxtı, məsələn, ondan bir ən azı bir saatini çıxıb, o telefonla ayırdığım vaxtı, bir saatini çıxıb kitaba həsr eləsəm, düşünürüm ki, mən əməlli başlı, yəni öz beynimi müalicə edərəm. Hə, yəni onu həssas saxlayaram, yəni işlək saxlayaram da. İndi hal-hazırda o beyində həmin o hissə var ki, ora paslanıbdır, yəni oranı pas tutubdur. Düşünürəm ki, o pası açmaq lazımdır, o da kitabla. Kitab həm də insana... Neydi kitab? Kitab oxuyan insanlar həm də çox səbirli, təmkinli olurlar. Razıyam. Kitab oxuyan insanlar, balıq tutan insanlar, onu da mən deyim ki... Yemək vaxtı yemək bişirən insanlar. O heç, o var məndə. Var. O güclü. Telefondan ayrılsanız yemək bişirərsiniz. Yemək bişirirəm. Yaxşı, hər şeyi keçdim. Telefondan ayrılsanız o istədiyiniz qızı taparsınız, ay Vüqar. Yo, hər şey ora getirəcək də, başı üstün, yəni qədər bilməzsə mövzudan. Qız tapacaq bugün mütləq. Bugün axşam nəsə elçilik, balaca elçilik mərasımı olacaq. Bugün burada Vüqar üçün xüsusi sürpriz var, dəyərli izləyicilər. Bizdən ayrılmayın, bizdə qalın. Verilişin sonuna doğru o sürprizi biləcəksiniz. Adət ənənələr öz yerini tapacaq. Siyavuş müəllim məsələ orada. Siyavuş müəllimin xüsusi istəyi ilə, Pərvizin dəsti xətti ilə sizin üçün maraqlı bir burada sürpriz var. Keçək üçüncü şəklə. Biz sizin həyatınızı çox detallı təhlil etmək istəyirik bugün. Hələ sizin həyatınızı təhlil edirik. Xayiş edirik, ətraflı danışın. Hər bir suala diqqətlə zaman ayıraq. Bəli. Boş ver hər şeyi yazmışsınız. Heç nə, heç kim səndən dəyərli deyil. Təbii ki, heç kim bizdən dəyərli deyil, amma bizim məsuliyyətlərimiz var. İstər sosial məsuliyyətlərimiz, istər şəxsi məsuliyyətlərimiz. Bu məsuliyyətləri çox göz ardı edirsiniz, yoxsa necə? Yox, maksimum dərcədə çalışıram, məsuliyyətli olum, göz ardı olur da, ola bilsin, hər bir insanda deyə bilmərəm, yəni onu şəxsən özümdə də elə bir anlar olur. Yəni o məsuliyyətsiz deməyək, ona biraz biganə yanaşmaq, haradasa ola bilsin olur, amma çox məsuliyyətli insanım həqiqətən. Həqiqətən çox məsuliyyətli insanım. Bu ətrafımdakı dostlarım, hətta məsuliyyətsiz insanlara qarşı güclü əsəbim olur, aqresiyam olur ki, deyirəm, axı, bax, bunu sən üzərinə götürmüsən də, götürmə. Yəni, sən o vədinə xələf çıxırsan... Boş vədlər. Hə, boş vədlər, hə. Vədinə xələf çıxdığın üçün və məni üzürsən, məni incidirsən sən. Yəni, bir insanı incitmək deyirəm, yaxşı, mən özüm xoşlamıram amma bir insanı incitməyi. Bax, qızlar, incitməyi də xoşlamam. Yox, səmin xoşlamam. Xətinizə dəyməyəcək. Yox, belə deyim də, ideal insan yoxdur. Mən o qədər mənim minuslarım var ki. Mən. Məsəl üçün mən. İki ideal insan. İkisi buradadır. Yaxşı, onda mən də eləyəm. Deməli, biz qonaqlarımızın əslində sosial mediada paylaşdıqları gündəlik həyatlarındakı nüansları sizə çatdırmağa çalışırıq. Keçirik Kübra xanıma. Kübra xanım görə. Kübra xanım, maşallah, paylaş ki, paylaş, paylaş ki, paylaş. Güclə sığdırmışıq. Deməli, bu Malaziyadadır, səhv etmirəmsə. Yazmışsınız ki, kokos südü deyil, amma bir dəfə dadına baxmaq olar. Bəli. Dadı necə idi? Bərbat bir şeydi. Getməyə dəyməz Malaziyaya? Malaziyaya mütləq getməyə dəyər, əzizim. Baxın, mən bir dənə fakt deyəcəm sizə ki, dünyada məşhur olan əkiz güllələr var hal-hazırda, cüt güllələr ki, Guinness-in rekordlar kitabına daxil olub. O da Malaziyanın paytaxtı Kuala Lumpur'da yerləşir, Petronas əkiz güllələrdir. Bu... monumental tikili 1998-ci ildə artıq təhvil verilmişdi. Mən o gün dostlarıma dedim, əzizlərim, biz 98-də haradaydıq? Biri dedi, məktəbdə idi, dedim, mən haradaydı? Mənim 5 yaşım var idi. Yəni, dediyim odur ki, Malaziya o dərəcədə inkişaf edib ki, sizin ağlınıza gətirmədiyiniz dərəcədə. IT texnologiyası, iqtisadiyyatı, yol infrastrukturu, tikintisi. Siz orada olanda mən xüsusilə maşınlarla bağlı məqam diqqətimi cəlb eləmişdi, maraqlıydı. Bəli, oranın təsəvvür edin ki, özlərinin çox böyük və geniş bir miqyasda öz avto markaları var. Yəni, özləri bunu istehsal edirlər və
maraqlı bir şey var. Əgər siz pahalı maşın istəyirsinizsə, məsəl üçün Lamborghini mi, dəmin BMW axırıncı, Gallinwagen mi, okey, gətir. Amma onun 100 və 150 faiz dərində vergi ödəyəcəksən dövlətə. Çünki dövlət ancaq və yalnız yerli istehsalı dəstək edir. Çox da qəşəng maşınlardır. Qəşəng, doğrudan qəşəng maşınlardır. Yarlı, yaraşıqlı. İndi mən içini görmədim. Çünki bizə başqa bir nəqliyyat vasitəsi vermişdilər. Dostlar, mükəmməldir və mən buradan səslənirəm. Həyatını, belə deyək də, IT sahədə və yaxud çox böyük bir iqtisadi sahədə sınamaq istəyən gənclərimizə Malayziyanın təhsil sistemi mükəmməldir, dostlar. İst tutmaq olar. Çox, çox möhtəşəm bir təhsil verirlər. Sizin paylaşımlarınızdan sonra da mən bir kiçik baxış elədim. Çox xoşuma gəldi, inşallah. Mütləq getmək lazımdır. Qismət. Keçək növbət şəklə. Buyurun. Deməli, ən gözəli odur ki, özünlə barışasan. Yazmışsınız. Kübra həyatında kiminlə ya da nə ilə barışıb, yaxud da barışmayıb? Ən çətini odur ki, özünlə barışasan. Çünki bizim, bilirsiniz, hər birimizin içində bir ego var. Bir ego isə düşməndir. Baxın, kitabımız da budur, bax. Ego düşməndir. Və məsələ burası da ki, biz böyüdücə, uğurlar qazandıqca egomuz da böyüyür. Kitabı göstərmək lazımdır. Məsələ odur ki, bax, egomuz artır, iddialarımız artır. Mən həmişə Allahdan onu istəmişəm və yaxın dostlarıma dəmişə onu deyirəm ki, görəndə ki, mən artıq həddimi keçirəm, o qırmızı xətti, xahiş edirəm mənə deyin. Yəni, onu... Sən özün öz iddialarınla barışmalısan ki, mən dünyanın ən gözəl qadını deyiləm, mən dünyanın ən ağıllı qadını deyiləm, mən dünyanın ən uğurlu insanı deyiləm və mən ola bilmərəm ən. Mənim də hara kimisə bir limitim var. Bax, onu insan dərk etdisə, onunla barışdısa, o məncə nirvanaya ucalmaq kimi bir şeydir. Çatmış insandır. Keçək növbəti fotoya. Kübra, burada oturub kimi gözləyirsiniz, yaxud nəyi gözləyirsiniz? Dadlı yeməyi mi? Yox, yemək deyil. Oturub gözləyirəm. Çəkilişi gözləyirdik, qonaqları gözləyirdik. Verilişiniz davam edirmi? Xeyr, o mövsümü bir layihədir. Yay mövsümüdür. Təhsillə bağlıdır. Mən necəsə həyatım mənə ilə hərlədir, fırradır, işim ya gəlib çıxıram axır təhsilə. Nə var elə təhsildə var? Məncə də. Hər işin təhsilini almaq mütləqdir. Düzdür. Kamir bir palançı olsa da insan. Yaxşıdır, yarımçıq, papaqçılıqdan. Çox qızıl sözlərdir. Keçək Nərmin Kərimbəyovanın şəkillərinə. Görək, Nərmin nə paylaşıb. Nərmin, burada nə axtarırsan? Mən təbiəti sevirəm. Hara baxırsan? Həm özümü axtarıram, həm də ki, yenilikləri axtarıram həyat boyu. Özünü tapmısan məncə? Çünki müsahibim olmuşsan bir dəfə və bilirəm ki, istədiyin nərmini tapmışsan. Bir saniyəcə, mən o qədər şey istəyirəm ki, hələ mən tapacağım şeylər çox qabağda. Amma yenə də bir saniyəcə, normal insan məncə insanın daxili inkişafı özünü axtarışdadır da. Yəni, özünü axtarmalıdır, yeni nələrsə öyrənməlidir. Onda insan inkişaf edir, beyin inkişaf eləməlidir. Bir yerdə durub, yəni... Bu qədər demiş, paslanmaq. Olmaz. Keçək növbəti fotoya. Pis bir şeydir. Növbəti fotoda. Ego isə düşməndir. Ego düşməndir. Bəli, ben Sərdəm kitabı tuturam. Hiç kim istəmir onu göstərsin ki, ego düşməndir. İstəmirəm özgəsin, gəlməsin. Gəlsin tək onun səsi. Evet. Bu mahnı sözləridir, yoxsa kiməsə ismarıcdır. Bu mahnı sözləridir. Mahnı sözləri. Mahnı sözləri. Böyük hərflərlə mahnı. Mahnı sözləri. Səhv adamlar gəlməsin, ehtiyacı yoxdur. Kimsə fikirləşər ki, ona səslənirəm. İstəmirəm. Bu mahnıdır. Siz də düşünün, Vüqar kimi, Vüqar gəlsindir, Nərmin gəlməsindir. Burada qalmışam mən ortada, mən bilmirəm neyiniyim. Bu yaracı insanlarıq da yəni. Bugün əsas musiqidir. Mən deməli düzəldirəm vəziyyəti. Bugün deyirlər istəyirik, sabah deyirlər istəmirik, bugün deyirlər istəmirik, sabah deyirlər istəyirik. Amma biz indi hal-hazırda 100% Nərmin Kərimbəyovadan mahnı istəyirik. Belə dərdim olmaz. Gəlsin. Olmaz. Bax, hansı gəlirəm, başqasını sev gəlirəm. Çok erken itirdiğin bu saf eşkin taptım diye.
təşəkkür edirik. Hərarət yüksəldikcə yüksəldi. Bu hərarətlə reklamlara ayrılırıq. Sonra Vüqar üçün burada qızı tapırıq. Burada. Demişdim axı, Vüqarı evləndirəcəyi, elə belə olmaz. Bu adət, ənənə. Bilmirsiniz bu nədir? Yox, bunun adı var. Bunun adı var. Bəyşahı deyirlər. Bəs bəyin uğurlanmasında görməmisinizmi? Düz bizim bəyşahımız biraz belə... Əcayib o. Hələ xınamızda var. Maşallah. Hələ xınada var. Hələ musiqiçiləri var, hələ mahnı var. Bir dənə qız yoxdur. Bir dənə qız yoxdur. O da olacaq. Olacaq, əlbəttə olacaq. Mütləq ki, olacaq. Hamısı sizin üçün. Siz tərəflərdə bu bəyşahı adəti yoxdur mu? Yox, artıq bugünkü günümüzdə bu adətlər yedi. Bəy tərifi də artıq yoxdur. Amma bu çox gözəl adətdir və könül istərdi ki, bu adət ənənə qayıtsın. Təsəvvür edin, mən bundan haradasa bir 26 il, 25 il öncə oxumuşdum. O vaxtlar rayon toylarında, palatqalarda bəy tərifi oxuyurdum. Uşaq idim mən. Xonça gəldi mi? 8-9 yaşından belə deyim də, toylar, konsertlər, uşaq vaxtından palatqalar. Orada oxuyurdum. Yaxınlarda bundan 2 il öncə, 3-4 il öncə Belarusiyada toy oldu. Dedi ki, bəy tərifi oxumalısan. Ayda, bütün indi beynimə salmışam, gətirmişəm onu. İndi uşaq vaxtı oxuyurdum. Sonra artıq səs dəyişdi, oldu belə deyim də, bariton səs və vokalin səs. Ondan da biraz bəy tərifi. Amma yadıma saldım. Həqiqətən özüm də çox gözəl hisslər keçirdim. Yadıma həmən o köhnə xatirələr düşdü. Amma düşünürəm ki, bəzi adətlərimiz, ənənələrimiz qalsa əladır. Mən belə düşünürəm. Mən xatırlayıram ki, Aran bölgəsində, indi siz Qərb bölgəsindəsiniz, amma mən Aran bölgəsindənəm. Orada o vaxtlar xonça olurdu toyların sonunda və onu sərpayı, bəzi yerlərdə salxeyir deyirlər, sonda toyu idarə edən şəxs. Sərpayı. Həmin şəxs sonda onu götürürdü, evinə aparırdı və onun içində ən bahalı konfetlər, o vaxtlar meyvələr bu qədər qışda olmurdu, ən belə yaxşı meyvələr filan. Çox gözəl adət idi və bu da bəyin uğurlanmasında. Amma mən deyim ki, bizdə... Buna nəmər verirlər əslində. Bəli, nəmər verirlər. Bizdə çox gözəl bir adət var bizim zonada, xüsusən Qaxda. Toyun səhərsi günü Qazaq dağıtdı deyirlər ona. Qazaq dağıtdı nə deməkdir? Yəni, bəy oturur stolda dostlarla, bəy gəlib görüşmək istəyən insanlar təbii ki, nəmər verirlər və bütün süfrədə 100% yəni sürhüllü olur. Bizim qaxın xörəyi. Yəni, gün ortaya yaxın falan belə. Gürs da olur. Əsas sürhüllü olur. Gürs varsa. Yayda normal çiy ətlə, yəni də höyüş ətli olur. Qışda qur ətlə olur. Yayda höyüş ətli. Elə bu yaxınlarda qaxda toydaydım. İlüstudaydı elə hamamdan düşəndə oxuduğum toy, apardığım, idarə elədiyim toyun həmin olan sabah suyun Qazaq dağıtısına gəldim. Sağ olsunlar, elə verdikləri pulun bir yarısını məndən orada bəylə görüşmək üçün aldım. Yeri anlar da. Yaxşı, bizim senaristimiz Vüqar, sizin üçün maraqlı suallar hazırlayıb. İndi ola bilər də qismət tali, ekran önündə izləyənlər, həyatdır. Bəlkə ölkədən kənarda kimsə. O necə deyirlər ki, qismət səni harada yaxaladı, bilmək olmaz. Heç bilmək olmaz. Radara harada düşmüş. Gəl, bir iki sual ünvanlayaq sizə. Deməli, hansı qız adlarından xoşun gəlir? Türk adlarından, təmiz Türk adlarından. Yəni... Banu, Çiçək. Bəli, çox... Yəni, əsasən bizim köhnə əski Türk adlarıdır. Yəni, sırf xanımlara yaraşan adlarıdır. Çox, çox güzəldir. Çox möhtəşəm bir şeydir.
Çok güzeldi. Kızın boyu 1.70'den yukarı olsun, aşağı. Şey, o evvelleriydi, o kaprizlerindi. Fergi yoktu. Yo, artık değil. Instagram'da karşıma çok uca boy insanlarla beste boy hanımlar görürüm. Cütlükler. Cütlükler görürüm. Deyirəm, yok ey kardeş, at eteğinden bu boy söhbətini. Aha. Onsuz da harada her resen fırlasan o deyirlər mənə. Deyirlər ki, sən elə həmişə uca boy axtarsan, axırda deyil 1.60 boyda qız alacaqsan. Yani, düşünün ki, düşünün deməli, Vüqa əslində yaş fərqinlə bağlı yəni evliliklər gündəm olur. Az yaşla çox yaş. Bir də gördünüz Vüqarın boy fərqi ilə evliliyi gündəm oldu. Vallahi əsas ürəklər bir olsun. Fərqi nədir? Yaş, adam ürək. Olsun, adam. Bəli. Ürəklər bir insan olsun. Amma adını da bilməliyik çəksini də hər şey özünə planlaşdırılıb. Saçları sarı olsun, qara olsun. Allah saç məsələsi ilə istədiyin zaman 15 dəqiqə içində dəyişə bilərsən. Yaxşı, gözünün rəngi. Onu da dəyişmək olur. Valla belə... Yaxşı, yoxdur. Yaxşı, indi gəlirəm o digər suallara. Bəs qızın atası harada işləsin? Qızın atası işsiz də ola bilər. Problem yoxdur, nə bilim. Yəni, belə deyir, siz, yəni, siz mənim sağlısınız. Yəni, mən belə, mənim üçün belə, necə deyim, bir xanımda belə çox kaprizlər falan filan. Mən dediyim kimi də, yəni, o onu axtarmaqdan deyil ki, yəni, o insan, o enerjini alacaqsan. Bunu bilirik. Könül, gözəl könül istər. Könül sevən göyçək olar. Evet. Amma bunları bilməliyik. Bacanağın olsun, yoxsa qaynın olmasını istəyərsən? Salamat düz deyir. Hə, yox, mən biraz o barədə qısqancam. Partisi olmasa daha yaxşıdır. Qardaş olmağa daha yaxşı. Çünki hamı onu istəyəcək də. Yəni, bütün sevgi onun üzərində. Yaxşı, qaynanaya filan xanım deyəcəksən, yoxsa ana? Mama da deyə bilərəm. O mənim, əgər bilirsiniz necədir? Elə bir... Gül kimi oğlan. Elə bir, yəni, qadağa yox. Mənim ürəyim nə istəyədi? Mənə necə xoşdur? Mən baxmayacam. Filan kəs xalqın uşağı ona filan kəs xala deyir, filan kəs xanım deyir. Öz içindəki o egolar, o kompleksləri var ki, hansı ki, qıraqdan birdən xalq mənə nə deyər, mən ona məsələn filan desəm. Mən ona anam da deyə bilərəm, bacım da deyə bilərəm. O baxır onun mənə göstərdiyi münasibətə. Yaxşı qız desə müğənniliyi at. Atacaqsan. Yox, elə birisi olub, dedim, valla, sən artıq, sən məni səhnədən tanımışsan, yəni, görmüşsən, yəni, mən, dedim, problem yoxdur, ataram, atan o qədər pulu varsa bir biznes açsın, atıram sənətlər. Qırmızı xət. Qırmızı xət. Bəli, bəli. Yaxşı, toy şadlıq evində olsun, mağarda. Toy, əslində, mağar toyunun akustikası çox ləzzətli olur. Orada, yəni, musikçilər də istirahat edir, ümumiyyətlə. Orada olan qonaqlar da rahat eşitirlər. Çünki şadlıq evlərinin akustikası çox zaman o qədər də yaxşı olmur. Amma o baxır sezona da. Toy kim aparacaq? Toyu çoxdur. Yəni, dostlarım çoxdur. Yəni. Yaxşı, oğlan toyu bir olacaq, qız toyu ayrı olacaq, yoxsa oğlan qız bir olacaq? Məncə ayrı olsa daha yaxşıdır. Yaxşı. Toya gəlib pul salmayanlara bəri başdan nə demək istəyirsən? Bəri başdan... Demək istəyirəm ki, da baxın da, yəni mən salmışam, yəni. Yaxşı, toydan sonra nağara olacaq? Mütləq olacaq. Özdə, belə deyim də, mən atamın da arzusudur ki, həm indi mən Bakıda da təbii ki, inşallah qismət olsa, Bakıda da ailə toyum olacaq. Rayonda da mütləq mənim bir toyum olacaq, rayon insanların üçün də. Çünki mən istəmirəm ki, rayonda yaşayan insanlar əziyyət çəkib bura gəlsinlər. Rayonda da bir toyum olacaq və toyun səhərsi gündə qəşəng bir qazaq dağıtda olacaq. Bütün dostlarım, xanımlar, bəylər, fərqi yoxdur. Hamısı inşallah həm toyda olacaq. Toydan səhər ayılıb, inşallah Qazaqdağıtıya da gələrlər. Bizdə xanımlar gəlini görürlər, üzduvaq deyirlər buna. Üzduvaq deyilir buna. Ayrıca gəlirlər xanımlar gəlinin yanına onu görməyə. Bəylər də gəlir, kişi xaylaqlarda gəlir bəyi görməyə. Ona da Qazaqdağıtı deyirlər. Üzür istəyirəm, bir məqam mənə maraqlıdır. Gəlinin də yanına gələn qonaqlar ona hədiyə və pul verməlidirlər, düzdür mü? Verirlər. Orada bir səhv edəsə ortada bilə xonçadır, atırlar. İki qat xərci, bax, indidən bilin. İki qat, axşam toyal puludur. Səhər də üz gördük, filan 5 məqam puludur. Dəyərli izləyicilər, Vüqar haqqında
Vüqarın həyatı haqqında bilinməyənləri, sizi maraqlandıran sualları çalışdıq ki, sizə çatdıraq. Siz də sualınız varsa, zəng vurun hər üç qonağımıza, ümumi də sual ünvanlaya bilərsiniz. Çünki bizdən hədiyə qazanmaq şansınız var, bunu qaçırmayın. Hə. Bəli, eşkim. Can. Gözəl insan. Açını nəhər ki, mənə də keçdin, çünki mən sənə səhərdən ələ baxıram. Baxırsan və deyirsən. Çoxdan da səni görməmişəm və sevinirəm ki, görürəm. Mən bilirəm ki, sən mənə çox istəyirsən, mən də sənə çox istəyirəm. Qarşılıqlıdır. Bir ara çox sakitçilik oldu Nərmin və efirlərə gəlmədin. Bilirik ki, sağlamlıqla bağlı problemlər var idi. Çox şükür, hər şey qaydasındadır mı? Bəli, artıq hər şey yaxşıdır. İnşallah ki, daha da yaxşı olacaq. Xüsusilə qardaşım üçün. Məndə hər şey artıq yaxşıdır, bəli. Bu zaman çərçivəsində, biz buna detoks deyək əslində, istər efir detoksu deyək, istər sosial detoks deyək. Nərmin anladı, nəyin fərqinə vardı və dedi ki, bugünə qədər bunun fərqinə varmamışam. Belə deyərdim, əgər dəyişiklikdən söhbət gedirsə, ümumi bir artıq insan hansısa bir stres keçirəndə, böyük bir zərbə məsəl üçün alanda, yəni nəsə, istərsəniz psixoloji bir dəyişikliklər olur, baş tutur. Və mən sadəcə çox şey, hansılar ki, çox məqamlar, hansılar ki, məni əvvəllər narahat edirdi, hesab edirdim ki, onlar önəmlidir, tam qəbul etdim ki, onlar önəmsizdir. Və bu xüsusilə aiddir. Bəzi insanların və yaxud da çox insanların fikirlərinə, biz səhnə adamlarıyıq, biz hamı bilir ki, çoxsaylı tənqid və təhqirlərlə savaşdayıq haradasa, qarşılaşırıq mütəmadi olaraq, əsaslı və çox vaxtı əsassız şəkildə. Çünki tənqid əsaslı, əsassız ola bilər, amma təhqir heç bir halda qəbul olunmazdır və yol verilməzdir, lakin bu olur və həddindən artıq çox olur. Və ona görə də bizə istər-istəməz təsir edir. Və əgər əvvəllər mənə daha çox təsir edirdi sansı negativ, aldığım negativ, son aylar yaşadığım situasiyadan sonra ümumiyyətcə təsir eləmir. Elə boş verirəm ki, məsəl üçün tezəlikcə bir tədbirdə bir hadisə baş verdi. Bəlkə də digər bir halımda stres yaşayacaqdım ki, niyə belə alındı. İndi bir ifaçı mən deyir ki... Bir ifaçı mən deyir ki, siz narahat oldunuz. Deyirəm, xeyr, qəti. Qəti narahat deyiləm. Heç nəyə görə artıq. Çünki narahat olan məsələlər çoxdur. Onlar daha önəmlidir. Xırda məsələlərə görə elə narahat olmağa dəyməz. Həyat çox qısadır. Bunu sadəcə özümüzə həmişə təkrarlayıq. Qısadır. Və həm də mən demək istəyərdim, mən həmişə ən bir tribunanı istifadə edirəm onu deməyə. Yaxşılıq etməyə çalışın. Həyatda yaxşılıq etməyə çalışın. Və təmənnasız yaxşılıq. Əlbəttə ki, yaxşılıq başqa cür ola bilməz. Çünki insanlar artıq təmənna güdmədən, yəni heç bir... Onda o yaxşılıq deyil. O sadəcə düzgün strateji addımdır. Onu da hər kəs etsin özünə görə. Amma yaxşılıq başqa bir şeydir. Sadəcə ürəkdən gələn yaxşı addımlar olsun insanlarda. Amma karma deyilən bir şey var da. Mütləq var. Nə eləyirsən elə, mütləq gələcək bir gün sənin yaxandan yapışacaq. Mütləq. Əlbəttə ki, mən də eləyir sən azad buraxdığın zaman daha tez ünvanına çatır. Biz onun elə bil tutub saxlayanda niyə olmadı, gözləyəndə ay, mən bu qədər incindim, ona heç nə olmadı dediyimiz zaman sanki onun quyruğundan tutub o enerjini dartırıq aşağı doğru. Amma nə vaxt ki azad buraxırıq, o olmalı olan ədalət öz yerini çox rahatlıqla tapır. Bəli, tamamilə doğrudur. Və dünyadakı ədalətlə, dünyadakı istənilən ədalətin yerinin tapması diləyi ilə gələcəm. Mütləq tapır. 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 Geç tez tapır amma. Kübraya, çünki biz bugün o vətənimizin ilahi ədalətini yaşayırıq. Elədir. Və bu çox gözəldir. Bu zamanda Nərmin... Vətənpərvəliyi mahnısı ifa edəndə 44 günlük müharibə vaxtı idi. O mahnı mənim üçün o qədər doğmadı ki, o qədər çox başqa hisslər yaradır məndə, çox başqa duyğular yaradır. Və mən bu günləri Şuşada və digər Qarabağın bölgələrində olan yerlərdə həmin mahnıların, sədalarını eşidəndə çox duyğulanıram. Əminəm ki, Kübrada neçə gün, bir neçə gün ərzində... Nübarcım, əzizim, deməli, elə Şuşadayam, Xankəndi yolunun üstündəki aksiyadayıq, qardaşlarla, bacılarla, gənclərlə, könüllü uşaqlar gəlir. Təxmin nə qədər insan var idi, Kübra? İndi də var əslində. İndi də var, yəni aşağı yox. Bilirsiniz, orada belə çox belə dar yoldur, belə kənardan da görüb orada olmaq gərəkdir. Orada elə mən olan dövrdə bir 500 nəfər var idi. Hə?
Hətta. Hə. Yəni biləsiz. Siz inanırsınız ki, mənə bax bayaqdan da zəng gəlir, axır telefonu söndürdüm ki, necə gedək? Necə gedə bilərik? Bizə kömək elə. Biz getmək istəyirik. Biz aksiyaya getmək istəyirik və bu o qədər xoş bir şeydir ki, bu gün hər bir Azərbaycan vətəndaşı sosial mövqeyindən, bilmirəm, siyasi mövqeyindən, xasiyyətindən, dilindən, dinindən asılı olmayaraq hamdir mən getmək istəyirəm və bir tənə qəşəng bir şey deyim sizə ki, bayaq Vüqar qardaşımız o mahnını oxuyanda Qarabağ Azərbaycandır. Elə gözəl xatirələrə daldım. Niyə? Deməli, gecə saat 4-ün yarısıdır. Həmin o xan kəldi. Bəli, oyaq qaldı. Yəni, məqsəd bilirsiniz nədir? Bəzən deyirlər ki, siz orada niyə oyaq qaldınız ki? Fərqindəlik yaratmaq. Qardaşım, əgər oradakı insanlar oradan ayrılsa, mən yenə deyirəm, dırnaqarası sülh məramlılar gəlib o yolu tutacaq. Yəni, biz xalq olaraq, sivil olaraq, əli silahsız olaraq bu aksiyanı keçirdirik ki, biz adi vətəndaşıq və bu yol mənimdir, bu torpaq mənimdir. Və yolu, bu torpağı almaq üçün mənim canım gedib, qanım gedib. Vüqar özü keçib də o 44 günlük müharibəni. Yəni, bir, valla, ən böyük alqış elə sizə düşür. Vüqar kövrəlir əslində sanki. Yəni, bütün bizim o qardaşlarımıza düşür. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah cəmi qazilərimizə inşallah tezliklə şəfa versin. Amma yenə deyirəm, bizim bir nömrəli borcumuz bu uşaqlardır, bu qardaşlardır. Və bugün də Kəlbəcərdə, Murovda, Şuşada, bütün o yerlərdə bu dəqiq xidmət çəkən bizim oğullarımız. Allah hamısının canlı dəyanət borcumuz. Versin. Bax, o postdan bir şey paylaşmışdım, video, bilmədim, gördünüz onu, yoxsa yox. Bax, orada görün nə sözlər deyir. Deyir ki, sən Azərbaycan əskəri, ən böyük əskərsəniz, sən heç belə bir nədən... Bəli. Plakatdır, balaca bir plakatdır, yazılıb, divara vurulub ki, əskər o motivasiyanı hiss etsin. Bir tərəfdə bayraqdır, bir tərəfdə də deyir ki, sən heç vaxtı düşünmə ki, sən təksən, sənin silahın var, sənin azad Qarabağın var, sənin xalqın var və sənin deyir ki, həmişə dik bax düşmənin gözlərin və mən danışıram, mən kövrəlirəm. Bundan böyük heç nə ola bilməz. Və sözümü gətirəm, Nübarcım, üzr istəyirəm, bilirəm vaxtımız azdır. Yox, yox, buyur. Vüqar bəy. Qardaşım, mən sizi bir də təbrik edirəm ondan ki, bir var döyüşçü kimi qəhrəman çıxasan, bir də var ki, sizin ifa elədiyiniz Bakı mahnı Qarabağ Azərbaycandır. Yenə deyirəm, gecə saat 4-dür, 4-ün yarısıdır. Səs gücləndiricilərə vermişik bu mahnını, qol qaldırıb oynayırıq orada. İndi siz baxın bu xalqın əzəmətinə. Bu xalqın sevgisinə. O həm də sənətçinin uğurudur, sənətçinin vətən müharibəsində, vətənpərvəlikdə olan payıdır. İstər Nərminin, istərsə də Vüqarın payı, mən düşünürəm ki, çox yüksəkdir. O videoları mən göndərəcəm sizə ki, necə ki, sizin mahnılarınızın sədası altında insanlar qol qaldırıb onu. Yəni, o şaxtada, o soyuqda, tam səmmi deyək də, bizə güc verən nədir? O musiqidir, Azərbaycanın səsidir. Siz bir tənə təsəvvür eləyin, Nübarcım, aşağıda düşmənlərdir. Onlar üçün göz dağıdır. Biz də burada bütün belə səs gücləndiricilərə səs vermişik. Azərbaycan mahnısı, Azərbaycan dili səslədir. Deməli, bir il öncə, olmayıb hələ bir il, Novruz bayramı çəkilişlərində Space TV-nin biz deməli, Ağdamdaydıq, Ağdam qalasındaydıq və o mahnılı sədaları o quru torpağa, boş əraziyə, məhv edilmiş əraziyə yayıldıqca hamımızın o bədənimizdə tüklərimiz o qədər belə ürpərirdi ki, ilahi necə gözəl duyğudur bu torpaqlarda bu vətənpərvər mahnıların, muğamların səslənməyi. Tanrı sizin də səsinizə, özünüzə qüvvət versin. Çünki siz də öz cəbhənizdə bu mübarizəni aparırdınız. İstər Nərmin, istər Vüqar, istərsə də onların timsalında digər həmkarları. Qələminə qüvvət ki, bura. Nəfəsinə qüvvət. Həmişə bu istiqamətdə sizi işıqlandırmağa xəbərimiz olsun. İnşallah. Bu da mənim borcumdur ki, siz bugün buradasınız. Amin. Ki, bax, belə gözəl xəbərlərlə gələk. Bir də qeyd eləyirəm. Bax, bu televiziyadır, çox böyük bir tribunadır. Hamı bizi görür, eşidir. Mən bilirəm ki, gün ərzində xəbərlərdə izləyirsiniz o kadrları. Bəli. Siz Azərbaycan vətəndaşını bu qədər qürurlu görmüşdünüzmü? Hələ... Bu qədər cəsur görmüşdünüzmü? Baxır həmin o sülh məramlının gözünün içində və deyir, ən böyük əskər bizim əskər.
Və yenə deyirəm, bütün aksiya iştirakçılarının təhlükəsizliyinə, yəni başımızdakı bu tükə də bizim oğullar orada cavab verir. Bizim ordu, bizim polis xüsusi dəstələr var orada, Vüqar məndən yaxşı bilər hamısını. Belə hamısı durub, yəni o qədər bir güvən verir ki, səni ki, yəni... Hələ gözəl günlərimiz irəlidədir. Təşəm istərdi, yəni həqiqətən. Orada hətta... Bilmem gördünüz mü? Yəqin ki, hər kəs görüb. Hətta orada bir Rus əskərinin bizim bir qardaşımızın qulağına demək ki, inşallah Qarabağ Azərbaycandır. Yəni, bu bilsiz nədir? Bu, indi hansı millətin nümayəndəsi bilməm. Təbii ki, orada çoxsu elə olacaq bizim bu Özbək, Qırğız, Türkmən, digər qarşı millətlər və Türk millətlərdə, xüsusən müsəlman, müsəlmanı, Dağıstanlısı falan. Təbii ki, bunu eşitmək və onun o ürəkdən demək, indi bilmirəm onu orada danlayıblar mı indi, onlar indi, yəqin çox ki, həm də hətta ermənilər şikayət ediblər o əskər haqqında ki, niyə deyib o, inşallah Qarabağ Azərbaycandır, Rusiya mənamısın. Yəni, bu bilirsiniz, erməniləri bu vəziyyətdə görmək, bilirsiniz, çox böyük zövqdür. Mən sadəcə olaraq onlara vicdan arzuluyuram ki, tarix boyu olmayıb olmayacaq da, çünki həqiqətən sözün əsl mənasında həyatda, Hər bir millətə güvənə bilərəm, hər bir... Mən, heç kim mən qınamasın, qurban olmuşsa, mən bunları görmüşəm, Rusiyada da görmüşəm, Avropada da görmüşəm. Mən bunlara güvənə bilmirəm. Bunlar çox ipi qırıq millətdir. Millət deyirlər bunlar, təbii ki, millət başqa bir şeydir. Bunlar bir tayfadırlar, haylardırlar bir Hindistandan gəlmə, şərqdən gəlmə bir tayfalardır. Onların heç bir zaman torpağı olmayıbdır, onların heç bir zaman yurdu, yuvası olmayıb. Hər zaman təbii ki, həyatsızlıqla, böyük həyatsızlıqla və Avropaya çoxdan yerləşdikləri üçün orada, İndi üzr istəyəm, analarını, bacılarını digər millətin nümayəndələrinə satıb, onlar orada özlərinə bir taxtac qurublar və bugün erməni lobisi artıq orada güclüdür. Amma düşünürəm, bu müharibədən sonra bütün dünya, mən müharibəyə qədər, müharibədən sonra çıxa bilməmişəm ölkəni, müharibəyə qədər demək olar Avropanın çox ölkələrində olmuşam, Skandinaviyada olmuşam. Mən oradakı, o zamanki Azərbaycan adı deyiləndə, Mən o, necə Azərbaycanı belə deyim də, yəni o cürə, tamam, heç adi uzağa getməyək, Kübra xanım, mən adi bizim öz, çox üzr istəyəm, Türkiyə qardaş. Toyunuzda kəsəcəm sözünüzü, inşallah. Deməli, elə Malaziyada olanda müəyyən diplomatlarla görüşdük, deyirəm, necəsiz, nətərsiz, deyirək, Kübra xanım, necə olacaq, deyir, 20-30 ildir, deyir, biz hara gedirdik, deyirdi, 20% torpaqlarımız işğal altındadır, filan fəşmikən, deyir, şükür Allaha, deyir, indi deyirik ki, bax, bu oğulların Belə qəhrəman oğullarımızın sayəsində, ordumuzun sayəsində. Heç uzağa getməyə çox üzr istəyirəm. Heç uzağa getməyə, adi bizim Türkiyəli can qardaşlarımızdan söhbət gedə, bizdən eyni millət, eyni qanı daşıyırıq hər birimiz. Türkiyədə 2020-ci ilə qədər, savaşa qədər Türkiyədə özündə bu reallığı mən deyəcəm, bizə Şu Azərilər deyirdilər, amma 2020-ci ildən sonra bizə Azərbaycanlı qardaşlarımız deyirlər. Yəni, biz sözün, çünki niyə türklər əzəldən savaşan millət olublar və biz də sadəcə olaraq, belə deyim də, yatmış şiri oyatdılar. Yəni, biz də savaşan milləti və bundan sonra da yenə də hər zaman da savaşmağa hazırıq ki, olmasın savaş. Mən düşünürəm ki, ermənin ağlı başına gələr və dediyimiz kimi bütün bu Qarabağda yaşayan ermənilər hamısı bizim vətəndaşımızdır. Azərbaycan bayrağı altında yaşayacaqlar istəyirlərsə, Azərbaycan konstitusiyası ilə, Azərbaycan qanunları ilə hərəkət edəcəklərsə, təbii ki, bizim prezidentimiz onu Paşinyanla yaxşı olar da dolandıracaq, gözəldə həyatları olacaq. Ağılları olsa əgər, ağılları olsa. Tanrı Azərbaycanı qorusun və... Tanrı Türkü qorusun. Bəli. Reklamlara ayrılaq, daha sonra Nərmin xanımla davam edəcəyik. Nərmin, otur, amma canlıya keçəcəyik. Deməli, mən sizə şəhər adları deyəcəm, daha doğrusu bölgələrimizin adlarını deyəcəm. Siz də ona mahnı ifa edəcəksiniz. Nə deyirsiniz? Yəni, qoşacaq mahnı? Yox, bildiyiniz mahnıları adı içində həmin şəhərimizin, bölgəmizin keçsin. Bakı. Misal üçün. Yəni... Bakı gözəl şəhər, mehriban yerə. Hə, adı keçsin. Bakı. Bu yetərli deyildi mi? Aa, biraz da... Əməli olmaqla. Revenin oradan. Biraz da... Bakı əziz şəhər, mehriban yerə.
sinende boyatıp oldum bəxtiyar. Səndəyik eşqimin yadigarı var. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz devlətim, əzizim sən. Bakı mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz devlətim, əzizim sən. Gözəl Bakı, gözəl Bakı. Hey, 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 Gəncə, Gəncə. Mahul eləyək də bir fal. Gəncə. Mahul eləyək. Gəncədən gəlirəm, yüküm xurmadı. Gəncən yollar durma durmadı. Gəncədən gəlirəm, yüküm xurmadı. Gəncən yolları vurma vurmadı. Gəncədə bir qız var, teli durnadı. Günəşə sən çıxma, mən çıxım deyir. Ay deyir, vay deyir. Günəşə sən çıxma, mən çıxım deyir. Ay deyir, vay deyir. Dağlara sən baxma, mən baxım deyir. Amaxı. Söz gəldi. Ay mehri sanmışam axı, heyran olmuşam axı, qurban olum şamax. Axı ay şamax, mehri sanmışam axı, heyran olmuşam axı, qurban olum şamax. Şamax ay şamax. Buyur, buyur, buyur əlbəttə. Olsun da nə olar. Ay Şuşan dağları, başı dumanlı, qırmızı qoftanı, yaşıl tumanlı, dərdinə ölməyə çoxdur gümanı, dərdinə ölməyə çoxdur gümanı. Ay qız bu nə qaş göz, bu nə təyər, ölərəm dərdindən, bunu bil, danışmasan da balam barı gül. Ay qız bu nə qaş göz, bu nə təyər, ölərəm dərdindən, bunu bil, danışmasan da balam barı gül. Şəmkir, Şəmkirdən bizi izləyirlər. Şəmkir, Şəmkir sən yurdumu ilki əzəli, burada qələm çalmış təbiyyət əli. Bizdən inciməsin illər gözəli, bu gözəl yurduma sonalar gəlir. Naxçıvan, inciməs. Sol eləyək də yenəşik, seyyəm. Mən səni vəsf edib öz anam kimi, sarılım boynuna mehriban kimi. Mən səni vəsf edib öz anam kimi, sarılım boynuna mehriban kimi. Göylərdən sayrışan ulduzlar kimi, göylərdə sayrışan ulduzlar kimi. Ey könül mülkünün barı Naxçıvan, ellərin sevgili yar Naxçıvan. Naxçıvan, Naxçıvan, gözəl Naxçıvan, mənim sevdiyimdir gözəl Naxçıvan. Son ikisini deyəcəm, Göyçay. Mahul eləyək. Yaşıldır çınarları, ay tatlıdır şirinları. Çox sevir dostu yarı, təmizdir ehtibarı. Yaraşıqlı Göyçayım, yaraşıqlı Göyçayım. Ay balam yaşıldır çınarları, tatlıdır şirinları. Çox sevir dostu yarı, təmizdir ehtibarı. Yaraşıqlı Göyçayım, yaraşıqlı Göyçayım. Ay çox sağ olun. Yaxşı, bu da son. Məncə bunu da oxuyacaqsınız. Bütöv Azərbaycanı əhatə eləyəcək. Onu, onu bilməyi bayaq şaz verək orada. Qarabağ. Əziz anam Azərbaycan, sənə bağlıyam Azərbaycan. Ömrümün mənasısan, qardaşlıq dünyasısan.
Azerbaycan, anamın anasısan Azerbaycan, ömrümün melasısan. Kardeşlik dünyasısan, anamın anasısan Azerbaycan. Anadır arzulara. Sevgilim seyre çıkak, burada geliş baharı. Sevgilim seyre çıkak, burada geliş baharı. Yulaşıp kalbimizin en şirin arzuları. Yulaşıp kalbimizin en şirin arzuları. Anadır arzulara her zaman Karabağ. Danışan dil dodağım Tarkaman Karabağ. Karabağça Karabağ ana yurtum. Anadır arzuların her zaman Karabağ. Danışan dil dodağın Tarkaman Karabağ. Karabağça Karabağ ana yurdum. Karabağça Karabağ ana yurdum. Ey bu çemenlerde gezin Vakifin şu gezeni. Ey bu çemenlerde gezin Vakifin şuh gezeni, ruhunu buradan alır Natevan'ın gezeni. Ruhunu buradan alır Natevan'ın gezeni. Anadır arzulara her zaman Karabağ. Danışan dil dodağım Tarkaman Karabağ. Karabağça Karabağ ana yurdum. Anadır arzulara her zaman Karabağ. Danışan dil dodağım Tarkaman Karabağ. Karabağça Karabağ ana yurdum. Ey Karabağça Karabağ ana yurdum. Gönlüm kuşu kanat çalmaz sensiz bir an Azerbaycan. Hoş günlerim gitmir müdam hayalımda Azerbaycan. Senden ayrı düşsem demem eşkin ile yaşayıram. Yaralanmış kalbim kimi kalbi bir an. Azerbaycan azadlıktır bize merhem sana derman. Azerbaycan dur ayağa yazat ol ya tamam yan. Azerbaycan azadlıktır bir temel hem sene derman. Azerbaycan durdun ayağa kelebe çaldın aziz doğma. Azerbaycan hey! Bravo bravo bravo. Okumağım tökülür. Möhteşemsiz dostlar. Çok kaşaydı. Kübra necədir? Abhava tam. Abhava olur ki. En sevdiği, en istediği zaten. Həqiqətən bilirsiniz biz 30 il idi. Qarabağ deyirdi. Gözümüz, ürəyimiz, qəlbimiz ağlayırdı. İndi Qarabağ deyirik, qol qaldırıb oynur. Bundan gözəl nə ola bilər? Şükür ki Allah Taala bizə bu xoşbəxtliyi, bu bəxtəvərliyi yaşatdı. Yenə deyirəm, yenə Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Onların sayəsindədir. Qazilərimiz başımızın üstündən əski olmasın. Onların sayəsindədir. Vüqar kimi qardaşlar daim yanımızda olsun. Qurur mənbəmizdir, fəxrimizdirlər hər biri. Və mən düşünürəm ki, hamımızın Ali Baş Komandana bir vəfa borcu var ki, bizə bu günləri yaşatdı. Bəli. Və təbii ki, hələ xoş günlər, onun da dediyi kimi, irəlidədir. O gün olsun, o xoş günlərdən biri deyilə Vüqar üçün olsun. İnşallah. Adam motivi dəyişmək olmaz. Vüqar, inşallah, bax, sənin toyunda həqiqətən söz verirəm. Çağırsan da çağırmasan da gələcəyəm, qol qaldırıb sındıracaqam. Söz verirəm ki oynamağım, gələcəyəm. Mənim də oynamağım tökülür, bax, elə orada oynayacaqam. Sevə-sevə çağıracam və həqiqətən mənim üçün xoş olar ki, siz də o məclisdə iştirak edəsiniz. Mən özüm üçün, özümə hədsiz dərəcədə pozitiv
gözəl yadda qalan bir xeyri şarjlayıram. İstəyirəm elə siz də orada olasınız bütün İnşallah. Dostlarım, tanışlarım. Hər üçünüz mənim söz gəlişi demirəm bunun. Mən Kübra xanımı neçə ildir artıq Facebook'da izləyirəm və onun onun belə deyək fanatıyam və onun sözünü əslində sabah iş gördüm onları burada rastlaşdırdım. İlk dəfədir əslində biz ilk dəfədir üz-üzə gəlirik belə. Mən tanıyırdım. Mənim üçün şərəfdir sizi görmək qardaşım. Mən onu çox izləyirdim və həqiqətən sözündə kəsər olan, sözü çox gözəl şəkildə deməyi bacaran və əsas o da sözdə hikmət olsun da, kəsər olsun. Və hərf-bərf haqqı verir. Həqiqətən çox yaxşı jurnalistlərimizdəndir, dəyərli jurnalistimizdir. Çox da ki, patriotdur, hədsiz Azərbaycançıdır, hədsiz. Nərmin haqqında da mən, biz artıq neçə dəfə də özünə görüşmüşəm. Bilirsiniz, hər dəfə elə olur ki, verilişlərə çağırırlar. Deyirəm ki, o verilişdə deyir, niyə sən deyir, rahat ola bilmirsən? Deyirəm, mənə açmayan səbəblər var da. Mən sənin xətinə gəlirəm o verilişə, amma rahat ola bilmirəm. Çünki mən aparıcıdan o müsbəti almasam, oradakı qonaqlardan o müsbəti almasam, sənin də verilişin, deyirəm, reytingli olmayacaq, baxımlı olmayacaq və zövqlü olmayacaq. Mən Nərminin çox xanımlığını çox sevirəm, xanım xatımlığını. Çox səmin insandı, çox enerji dolu insandı. İfa, səhnə üçün doğulan insandı və xanım həqiqətən səhnədə musiqisi ilə, hər bir ritimlə, hər bir esə uyğun, o es deyilər ritimdə, esə uyğun onun bir manövr var. Belə olmalıdır, mən düşünürəm xanım ifaçılar, belə olmalıdır. Zövqlüdür ki, yəni, ya səhnədə olursan, belə olmasan, ya da olmamalısan. Ya da olma. Ümumiyyətlə, səhnə, işıqlar, mən belə düşünürəm, yarımçılığı sevmir. Ora ya tam enerjini qoymalısan, bu, misal üçün, aparıcılara da aiddir, müğənnilərə da aiddir. Səhnədə olan hər bir kəsə. Səhnədə olan hər aktorlara da aiddir. Ya enerjini tam qoymalısan, ya da qoymamalısan. Mən 2 metrli boyumdan çalışıram ki, səhnədə biraz plastika deyirlər də, biraz bunu heç nəsə, yəni baxmayın, indi təbii ki, bu boyda biraz estradlı hərəkətlər deyək də onlardan, estradlı hərəkətlər eləmək doğru çıxmaz. Çünki o bir söz var, ataların bir sözü var, dəvə durdu, dam yıxıldıraq olsun, məndən məsəl uzaq olsun. Amma bacardığım qədər səhnədə də, efirlərdə də, hətta şənliklərdə də, toylarda falan da maksimum dərəcədə çalışıram ki, hər hansısa bir jestlərlə, belə biz quru dayanmayım da, başa düşürsünüz mü? Nərmin bacardığını bacarmaram. Nərmin bacardığını çox... Təbii ki, bəli, bəli. Əstağfurullah. Yəni, həqiqətən çox xoşdur Nübar əzizim. Çox sağ olun. Və üç xanımın ortasında bir bəyin olmağı da bir çox belə ayrıca bir xüsusi bir həqiqətən zövqdür. Qarmadır, nəsə qarmadır. Yox, həqiqətən çox xoşdur. Yaxşı ki, mən buradan böyük qardaş Siyavuş bəyə, Siyavuş müəllimə təşəkkür edirəm ki, çünki biz o insan, mən onun, belə deyim də, yəni necə indi deyəcəm, yanlış anlaşılmasın, onun yaratdığı, səhnədə yaratdığı bir sənətçiyəm. Onun mənim üzərimdə zəhməti çox olub, həqiqətən də bugün də ona borcluyam. Və o işi çox gözəl bilir. Çox gözəl bacardığı üçün də, ona görə verilişlər də, yəni verilişlər də keyfiyyətdə hiss olunur. Hamısı çox baxımlıdır. Valla, mən bir şey deyim mi, açıq danışım. Çıxandan sonra belə verilişə çıxasan. Musiqiçi olsun, canlı ifa olsun, səmmiyyət olsun, anidən istər-istəməz durasan, oxuyasan, yəni o səmmiyyət olsun. Əsus da sünnilik o dəqiqə bilinir. Məlum məsələ. Və tamaşaçı, izləyici çox yaxşı tanıyır. Artıq kimdir? Artıq tanıdır, artıq elədir. Çox yaxşı bacarır. Biz tapmadınız. Bu qədər... Həvəsə gəldi, Nübara. Həvəsə gəldi. Bu qədər belə həngamədən sonra, çal-çağırdan sonra mən düşdürəm ki, sənin bəxtin, Space-in qapısından çıxan kimi açılacaq. Bəxtin açılacaq. İnşallah. Amma maraqlısı nədir? Füqar, maşallah, yəni böyük bir həyat yolu keçib də, qürurlu bir yol keçib, maşallah. Allah ən gözəlinə qismətləsin. Hər dəfə qızadı çəkəndə qardaşımız qızarır. Yəni, insanda bu qədər səmmilik var, hələ də.
Bəlkə. Tərif deməliyik axı, məqsədimiz də var. Qız almağa gəlmişik. Hə, bizim məqsədlərimiz var o tərif demək. Bu məqsədimizi, dəyərli izləyicilər, biz düşünürəm ki, bir formada ərsəyə gətirəcəyik. Bir formada sizə ipuclarını verdik. İndi gerisi ekran qarşısında əyləşən qız da qalıb. Ya da Vüqarda qalıb, bilməyəcək, onu həyat göstərəcək, amma siz hər həftə axşam saat 9-da istər milli səsi, istərsə də bir axşam səhnədən izləmə şansına sahibsiniz. Dostlar, çox sağ olun gəldiyiniz üçün. Üçünüzü də ayrı-ayrılıqda doğrudan çox istəyirəm. Var olun səmimiyyətiniz üçün. Gecəniz xeyirə qalsın, həftəniz sağlıqla yekunlaşsın. Yeni həftədə yenidən görüşmək ümidi ilə. Vüqarın ifası ilə sonlandıracaq. Artıq kafama sıxım yedim də, kafama sıxar edirəm. Əl-əlik.